Yerevanın küçə və meydanları etirazçılarla doludur. Bir tərəfdə başnazir Nikol Paşinyanın tərəfdarları, digər tərəfdə isə müxalifət. Bu azmış kimi Rusiyanı düşmən bilənlər də kənarda qalmayıb. Amerikalı jurnalist Patrick Lancaster Ermənistanda baş verən xaosu lentə alıb və etirazçıların fikirlərini dinləyib. Biz azadlığımız uğrunda yürüyüş keçiririk. Çünki bizim ölkəmiz Rusiya tərəfindən işğal edilib. Artıq 100 ildən çoxdur ki, bu imperiya bizi işğal edib. Qızıl ordu bizə hücum edib. Bu işğal Sovet vaxtına qədər davam edib. Daha sonra da son 30 il. Bizim etirazımız Rus işğalına qarşıdır. Biz erməni xalqının səsiyik. O biri tərəfdən Rusiyanın mövqeyini təmsil edənlər miting keçirir. Biz isə erməni xalqını oyatmağa çalışırıq. Ermənilərin səbri tükənir. Onlar ayağa qalxmalıdır. Rusiya Ermənistanın düşmənidir. 1920-ci ildə o bizi işğal edib. Biz dünya tərəfindən tanınıb müstəqil olmuşuq. O bizi işğal edib. Bunu Lenin edib. Mən Rusiyanı müttəfiq hesab edə bilmərəm. O Azərbaycana təkan verib. Azərbaycana silah satıb ki, bizi vursunlar. 1920-ci illərdə olduğu kimi. Adını da qoydular ki, bu bir biznesdir. Müttəfiqlərin qanı bahasına biznes qurdular. Somehow, you know, kind of a neo-occupation. When you have a flag, you can vote. Rusiyanı günahlandıran etirazçı başnazir Nikol Paşinyanın İskender raketləri ilə bağlı açıqlamalarından çıxış edərək onu da bildirib ki, silahların işlək vəziyyətdə olmaması bir daha sübut edir ki, Rusiya ermənilərin dostu deyil. Günay Namazova, Baku TV.